Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanın Müdafiə Nazirinə cavab verib. Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva Reala bildirib ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə beynəlxalq vasitəçilərin iştirakı ilə uzun illər səylərin davam etdiyi bir vaxtda işğalçı ölkənin müdafiə nazirinin Qarabağ məsələsi öz həllini tapıb bəyanatını səsləndirməsi yalnız xəstə təxəyyülün məhsulu ola bilər. Bilirsiniz, faşizmi qəhrəmanlaşdıran, Azərbaycanın ərazilərini işğal edərək bu torpaqlarda yaşayan yerli azərbaycanlılara qarşı qanlı etnik təmizləmə həyata keçirən və Xocalı soyqırımı kimi vəhşilik törədən bir ölkənin müdafiə nazirindən daha nə gözləmək olar? Ancaq bir məqamı vurğulamaq istərdim. Ermənistanda qəhrəman səviyyəsinə yüksəldilən faşist cəlladı Qaragen Nijdə də vaxtı ilə məsələnin həll edildiyini düşünürdü. Ancaq onun acınacaqlı aqibətinin necə olduğu hamıya bəllidir. Ermənistan-Azərbaycan münaqişəsi yalnız beynəlxalq hüquq prinsipləri tam təmin edildikdən və ədalət bərpa olunduqdan sonra beynəlxalq ictimaiyyətində tələb etdiyi kimi Azərbaycanın beynəlxalq tanınmış sənədləri çərçivəsində suverenliyi və ərazi bütövlüyü bərpa edildikdən sonra həll olunacaq.